Cavid, bir daha sizi değerli izleyicilerimizi salamlayırıq. Bəli, düz qeyd etdiniz. Artıq bugün növbəti dəfə mina təmizləmə sahəsində beynəlxalq tədbir öz işinə başlayıb. Qeyd edək ki, bu tədbirlər artıq dünəndən etibarən başlayıb. Xarici mina təmizləmə sahəsində xarici ekspertlərin də iştirakı ilə dünən işğaldan azad edilmiş Ağdam şəhərinə səfər olunub. Təbii ki, həmin beynəlxalq qurumun nümayəndələri də işğaldan azad edilmiş ərazilərimizdə mina təmizləmə prosesinin yerində şahid olublar və bundan öncəki xəbər buraxılışı da qeyd etdiyimiz kimi bugün isə rəsmi tədbirlər başlayıb, rəsmi çıxışlar başlayıb və biz də bugünkü tədbirlə bağlı suallarımız var. Suallarımızın cavabını isə Mina Təmizləmə Agentliyinin İdarə Heyətinin sədri Vüqar Süleymanovdan öyrənəcəyik. Vüqar müəllim, öncə xoş gördük sizi. Qeyd etdiyim kimi siz də bundan öncəki rəsmi tədbirdə çıxış etdiniz və çıxışda xüsusilə qeyd etdiniz ki, bu cür tədbirlərin silsilə xarakter almasının başlıca məqsədi ondan ibarətdir ki, böyük qayıdışı biz qısa müddətdə həyata keçirək. Zəhmət olmasa buyurun bugünkü tədbirlə bağlı fikirlərinizi. Teşekkür ederim. Bellidir ki, bugün mina partlanmış hərbi sursat ve müharibinin partlanıcı qalıqları olan ülkelerin sayı az değil. Bir çox ülkelerde bu problem var ve bu problem insanların sağlam, təhlükəsiz yaşayışına, dayanıqlı inkişafına ciddi təhdidlər, problemler yaradır. Bildiğiniz kimi Azərbaycan da minalarla çirklənmə səviyyəsinə görə dünyada ilk üçlükdə yer alan ölkələrdən biridir. Bizim bu günkü tədbirimizi təşkil etməkdə əsas məramımız, məqsədimiz bu təhdidlərə birgə durmaqdır. Azərbaycanda istifadə olunan metodologiyaları, yeni yanaşmaları, yeni üsulları müzakirə etmək, eyni zamanda başqa ölkələrdə istifadə olunan yeni metodologiyalar, innovativ həllər barədə məlumat almaqdır. Sözsüz ki, bu qlobal miqyasda olan bir problemdir və bu qlobal səviyyədə həll olunmalıdır. Bunun üçün də ümumi səylər birləşdirilməlidir. Bugünkü tədbirdə deməli 28 ölkədən 60-dan çox xarici nümayəndə iştirak edir və onların böyük əksəriyyəti bu ölkələrdə fəaliyyət göstərən mina təmizləmə qurumlarının rəhbərləri və nümayəndələri, eyni zamanda mina təmizləmə fəaliyyətində istifadə olunan alət avadanlıqların istehsalçı şirkətləridir. Vüqar müəllim, biz qeyd edək ki, artıq 2020-ci il noyabr ayının 10-undan etibarən biz bu sahədə işləri görürük. Anama tərəfindən konkret olaraq silsilə tədbirlər həyata keçirilir. Konkret biz rəqəmlərlə nə qədər indiyə qədər ərazi minadan təmizlənib və yaxud da təmizlənəcək, fakt nə rəqəmlərlə biz bunu bildirərdik? Deməli, 2020-ci ilin noyabrından bugünə dək, ayın 15-inə dək, bütün qurumlar tərəfindən 59.055 hektar ərazi minalardan və yaxud da partlanmış hərbi sursatlardan təmizlənmişdir. Bu təmizləmə əməliyyatları zamanı 76 mindən çox mina və hərbi sursat aşkar olaraq zərərsizləşdirilmişdir. Onlardan 13 mindən çoxu tank əleyhinə mina, 26 mindən çoxu piyada əleyhinə mina və 36 min partlanmış hərbi sursat olmuşdur. Vüqar müəllim, bildiyimiz qədərilə tədbir sabah bitəcək. Sabah nələr gözlənir, xarici nümayəndələr, nələr tətbiq olunacaq? Bu istiqamətdə fikirlərimizi bildirək. Konfransın bugünü panel müzakirələrə həsr olunub. Bugün 4 panel müzakirəmiz olacaq. Sabahki günümüz, bayaq qeyd etdiyim kimi, burada iştirak edən istehsalçı şirkətlərin prezentasiyalarına həsr olunub. Onlar hər biri öz məhsullarını burada həm nümayiş etdirəcəklər, həm prezentasiya keçirəcəklər. Təşəkkür edirik suallarımıza ətraflı cavab verdiyiniz üçün. Bəli, yəni Vüqar müəllimin bildirdiyi kimi artıq bu gündə biz plenar iclasda sadəcə xarici və yerli nümayəndələrin çıxışlarını izləyəcəyik. Sabah isə sadəcə prezentasiyalar və burada sərgilənəcək texniki avadanlıqlar tətbiq olunacaq ki, əsas burada məqsəd ondan ibarətdir ki, mina təmizləmə sayəsində texniki innovativ tətbiqlərin reallaşdırılmasıdır. Bizim bu sahədə çatdıracaqlarımız Cavid bu qədər.